Bugün saat 15:40'da Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin Koroğlu stansiyasında yaşlı kişi sərnişin dünyasını dəyişib. Bunu qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. Onun sözlərinə görə sərnişin özünü pis hiss etdiyi üçün dərhal təcili tibbi yardım çağırılıb. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. Təəssüf ki, təcili tibbi yardıma məlumat verildikdən az sonra sərnişin vəfat edib. Sumqayıtda şirkətin baş energetiki iş yerində ölüb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, martın 6-sı saat 16 radələrində Azərit Açıq Səhmdar Cəmiyyətinin baş energetiki Elxan Misirxanovun iş yerində ölməsi barədə Şəhər Prokurorluğuna məlumat daxil olub. Elxan Misirxanovun cəmiyyətə məxsus zavodun elektrik blokunda sayğacı dəyişən zaman elektrik cərəyanı vurması nəticəsində ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə istintaq davam edir.